ekoloji təmiz nəqliyyata keçid. Artı şəhərimizdə elektrikli avtobuslarda görmək mümkün olacaq. Benzin və dizel mühərrikli avtobuslar xətlərə buraxılmayacaq. 600-700 min manata qədər qiyməti var bu avtobusların. Məktəblərin qarşısında sıxlıq. 14-15 yaşları özləri aparıb gətirirlər. Şagirdi dərsə valideyn aparıb gətirməlidir. Bir növ cəmiyyətə inamsızlıqdan ürəyə gəlir. Hər səhər doğru xəbəri bizdən alın. Problem və təkliflərinizi bizə yazın. Yeni günə doğru xəbərlərlə başlayın.